Bugün bir qrup vətəndaş Binəqədi rayonunda aksiya keçirərək yolu bağlayıblar. Onların bu addım atmasına səbəb isə əraziyə suyun verilməməsidir. İzlal kimi deyil, prezidentin gözü susuz qalmışı burada, su yok deyil. Neçə illərdir, 50 il burada yaşam, su gəlmir bizə var. Başını almağına yorulacaq. 30 qalın başını su. Ərazi hara gedir bura? Bura 3-cü mərdən 104-cü korpus, 145-ci korpus, 108-ci korpus, 173. Binəqədi rayonu. Binəqədi rayonu gedir. Suyundan xərçim var, bu yolu bağlamışım suya görə. Neye gelemez bize suyumuz yok diye. Bütün mahallelerin komşusu. Neyse müddettir? He? Neyse müddettir suyumuz yani? Ne gelme 50 yıl yaşıyorum. 50 yıl su gelmiş bize. Başa düşmedi. Hayır olur yolu bağlı. Ha maşında uşağım var. Az yaşlı uşağım var. Vahsak var. Susuzluqdan əziyyət çəkilib bizdən. Yoxdur suyumuz. Bu tərəfə çəkilib yolun mutfağına çəkilmir. Hansı ərazidə ətraf deyil? 104-cü korpus. 3-cü mədən. Siz nədən şikayətsiniz? Sudan şikayətçiyik. Gəlirlər deyirlər, pilot layihə bura qədərdir. Bundan sonra bizə deməyiblər. Bizə deyib, buranı deyiblər, buranı da çəkilir. Həbsi oqtardır. Gəlsin, çəksin, şatçı gün qoysun, nə qədər işlədir, qayda pulun verir. Necə qaza, işıqa, kommunal xərcimizi verir, ona da verir. Bizim şikayətimiz budur. Qazın limitin salsın, işıqın limitin salsın aşağı. Biz Azərbaycan devlətində yaşayırız. Siz qaza və işıqa qoyulan limitdən də narazısınız? Hamısından razıyam. Həyatın hər bir şeyindən də razıyam. Ərzaqdan da narazıyam. Hər şey sərancan verir, ərzaqı da salsın aşağı. Ərzaq hökumətin deyil, hamısı keçəkdir. Mən də qəyyum təyin edim, deyəm məhkəmənin qərarı ilə. Dövlət gəlib sizə gələyəm. Bir dəmə bura xəstə var. Bir dəmə bura xəstə var. Bir dəmə bura. Qalanı saxla.